Salam hörmətli izləyicilər. Senari, senaristin yazdığı 3 ayaya deyilir. Senari yazmaq 6 mərhələdən ibarətdir. Birincisi, hekayə yaratmaq. İkincisi, personajlar, yəni qəhrəmanlar və ya xarakterlər yaratmaq. Üçüncüsü, hekayə yaratmaq. Dördüncüsü, görüntü dili. Beşincisi, film dili. Altıncısı, storyboard. Senaryo yazarken hekaye yaratmak mərhələsindən başlayıb, storyboard mərhələsində qurtarırıq. Hekaye yaratmak əslində diqqət etmədən etdiyimiz, uşaqlıqdan başladığımız bir şeydir. Bəs hekayemizi biz necə yaradaq? Çox sadə. İlk öncə sizin başınıza gələn yaxşı və ya pis hadisələri yadınıza salın. Həmin hadisədəki duyğularınızı yadınıza salın. Sonra isə bu hadisəni və həmin hadisədəki keçirdiyiniz hissləri qələmə alaraq dəftərinizə yazın. Dəftərə yazdıqdan sonra bu sizin hekayənizə çevriləcək. Özünüzə bir sizi dinləyən insan tapmaq lazımdır. Bu, sizin ailə üzvlərinizdən, dostlarınızdan və ya yaxın adamlarınızdan biri ola bilər. Əgər sizi dinləyən bir insan hekayənizə sizinlə bərabər eyni duyğuları bəsləyirsə, təbrik edirəm. Sənənizin ilkin mərhələsi hazırdır.